Deistler var Türkiye'de. Mesela bize de var. Zalanda Musa'nın çekilmeyi bir şey kabul edilir. Deistler müşahidan demiyorlar. Yok. Bak Allah'a kabul edilir. Ama Resulullah'a kabul edilir. Yok yok, müsallam değil. İsim Resulullah'a kabul edilir. Namaz da kılır. Hiçbir şey yok. Deistler. Yo, aslında deizm, ben deyirdim ki, ateizmin özüdür, fark yoktur. Sadece olarak şeytanın yeni bir oyunudur. Çünkü ateizm belə deyil de, o heç. Sadece ateizm gördü ki, Allah'ı inkar etmək, yani bu absürt bir şeydir. Çünkü bir ateist Allah'ın inkarı ilə gələndə, Allah'ın varlığını ispat üçün onun qabağına 50 cür dəlil qoyacaqlar. Aydındır. Yəni ateizmlə bu Qərb, Amerika, Avropa insanları aldada bilməyəcək. Bunu özləri bilirlər. Ona görə nə etdilər? Keçdilər yeni bir etaba, o da deizm. Nə bilim, feminizm, o ki kapitalizm, hansın ki axırında izm var, ilki zaşeydir yəni. Bu yeni etapdır. Sadəcə bunlar nə dedilər? Bunlar dedilər ki, biz Allah'a inanırıq. Yəni Allah'ın varlığı ilə üzərimizə gəlmə. Bu qapını bağlayır. Bunu bağlayır. Allah'a inan. Yəni mənimlə, çünki ateistlə necə idi? Ateistlə belə idi ki, ateistin işi çətin idi. Çünki Allah Azza və Cəllənin ümumiyyətlə bir şeyin varlığını ispat eləmək asandır, yoxluğunu, varlığını, hətta məntiqən. Heç Allah Azza və Cəllədən danışmırıq. Ümumiyyətlə, məntiqi olaraq, bir şeyin varlığını ispat eləmək asandır. Nəinki yoxluğunu. Ümumiyyətlə, bir şeyin yoxluğunu ispat eləmək özü demək olar ki, az qala mümkünsüz bir şeydir. Məsələn, mən məsələn desəm ki, yer üzündə almanın filan növü var. Filan növ meyvə var. Var desəm, varlığını ispat eləmək üçün bir dənə o almadan göstərsəm kifayət edir, etmir. Edir də. Bir dənə o almadan göstərsəm, kifayət edir ki, o almadan bütün dünyada var. Amma mən indi desəm ki, məsələn, almanın filan növündən və ya filan meyvədən yer üzündə yoxdur, yoxluğu iddia edən gərək yer üzünü bir-bir gəzə və o cür ispat edir ki, yoxdur. Bu da ki, yoxluğa bərabər bir şeydir. Mənə görə Allah Azza və Cəllənin varlığını ispat eləmək asandır. Bu deizm elə bil ki, o bu qapını bağlamaq üçün onlar deyiblər ki, biz Allaha iman edirik, Allaha inanırıq. Lakin dinlərə, peyğəmbərlərə, ümumiyyətlə vəhyə inanmırıq. Yəni iman etmirik ki, Allah yəni insanlar ilə ünsiyyətə keçib. Ünsiyyət yəni vəhy yolu ilə. Onlar belə deyirlər də. Hə. Batildir, kafirdirlər, şək yoxdur. Amma məsələ bundadır ki, yəni peyğəmbərlərin peyğəmbərliyini, ümumiyyətlə vəhyi və Qur'anı ağılla ispat eləmək mümkündür? Yox. Mümkündür. Bəli, mümkündür. Vəhyi. Yəni vəhyin Allah Azza və Cəllədən gəlmir söhbət. Vəhy vardır. Aha, yox, o gəlir. Sırf ağlı yönündən ispatından gəlir. Mümkündür. Onlar ona görə deizm özünü başqa bir cəncələ salıb. Ona görə indi bir 5-6 ildən sonra təzə izm çıxacaq. Buna əmin olun. Sadəcə o müvəqqətidir. Ümumiyyətlə deizmin problemi Muhammed sallallahu aleyhi ve sellem deyil. Deizmin problemi nədir? Ümumiyyətlə vəhy. Nübüvvət anlayışı. Vəhy anlayışı onlarda yoxdur. Yəni onlar deyirlər ki, Allaha iman edirik və salam. O iman etdiyimiz Allahın insanlarla heç bir əlaqəsi yoxdur. Yəni biz heç bir qayda qoymuyuq. Heç bir qayda qoymuyuq və heç bir əlaqəsi də yoxdur. Çünki o əlaqə dediyimiz vəhiydir axı. Xaliqin məxluqla olan əlaqəsi, ona şəri termin olaraq nə deyirik? Vəhiy. Bunu da ağılla ispat eləmək asandır. O qayda ki var, deyirlər məsələn, bir kitabı, bir misal üçün belə sual versək ki, Quranın haqq olduğunu Quran ilə sübut eləmək mümkündür ya, yox? Yəni, məntiqən götürsək, məntiqən, yəni, belə dedi, müasir fəlsəfəni götürsək, fəlsəfə deyir ki, bir şeyin özünü özü ilə sübut eləmək mümkün deyil. Gərək qıraqdan dəlil lazımdır. Yəni, necə? Yəni, məsələn, elə bil ki, Allahın kitabını gətirirsən və Qurandan ayə göstərirsən ki, bu kitab Allahdan nazil olub. Bu kitabı Allah nazil edib və Allah qoruyacaq. Qurana iman etməyənə bu dəlil ola bilər? Ola bilməyəcək. O deyəcək ki, bu kitabı Muhammed yazıbsa, hə?
Bu ayələr də o yazıqda deyib ki, Allahdandır. Allah endirib. Yəni fəlsəfə ilə, yəni o baxımdan deyirəm. Onlar deyirlər ki, bir şeyin özünü özü ilə isbat eləmək mümkün deyil. Gəlir qıraqdan dəlil lazımdır. Amma subhanallah o fəlsəfədə sabit sayılan bu qaydanı Quran dağıldı. Quran yeganə kitabdır ki, Quranın özünü özü ilə sübut eləmək olur. Aydındır, bu belə. Sırf yox, belə quru möcüzələrdən getmir söhbət. Yox. Quranın, yəni elə bil ki, bir-birlərini tamamlayan bu hörümçəyin toru necədir? Onlar hamısı bir-birlərini tamamlayan şeylərdir. Yəni insan, yəni ağlı başında olan adam lap belə ən kafirini gətir. Normal ağlı normal işləyirsə, o heç vaxt deyə bilməyəcək ki, bunlar təsadüfdür. Yəni məsələn, misal üçün. Məsələn, gəl belə fərz edək ki, 14 əsr bundan qabaq Məkkə çölündə yetim Muhammed Allahın ona salamı və salavatı olsun, bir kitab yazır və yazdığı bu kitabda, yəni bu ateizm baxışı ilə deyirəm, bir kitab yazır və yazdığı o kitabda elə bil ki, bunu indi deyən ateist, deistdir, mömin deyil. O baxır ki, bu Muhammed yazdığı o kitabda insanlara meydan oxuyur. Meydan oxuyur ki, gücünüz çatırsa, bacarırsınızsa bu ayələrdən bir 10 dənəsini gətirin. Quranda 6000-dən artığını mən gətirməmişəm. Gücünüz çatır bir 10 dənəsini də siz gətirin. Demirsiniz ərəb dilidir. Dildir də adi dildir. Belə deyilmir. Hə, bu oxuyur ki, bu Muhammed 14 əsr bundan qabaq meydana oxuyur. Və üstündən 14 əsr keçib bu meydan oxuma qüvvədə qalıb qalmıyor. Hə? Siz təsəvvür edirsiniz, indi Azərbaycan dilini qoyaq qırağa, Rus dilini, başqa dilləri, ərəb dili və ərəb dilçiləri, hansı ki o dilçilərin içərisində bunu bilin, ha? Müsəlman yox, o dilçilərin içərisində xristiyanlar olur, dilçilərin içərisində namaz qılmayanlar olur, ibadət əhli, kafirlər olur, hətta biri olur, indi hifzi məni yanıldar, səhv salaram. Deyəm ki, ərəb dilinin, belə deyək də, o atalarından birisi. Gözü görmür, kör olur. Hətta bir dəfə şübhələnirlər ki, bu görəsən namaz qılır, ya qılmır. Tələbələri yanından keçəndə bu bağdaş qurub oturur. Bu əbasının üstünə biri bir ovuc qum tökür. Çünki bunlar namazdan qayıdanda həmişə soruşanda deyir ki, hə, qıldım. Gəlib görürlər ki, qum üstündədir. Yəni bu heç ayağa durmur. Aydındır. Yəni belə dinsiz, hətta ümumiyyətlə heç İslamda olmayan, xristiyan, yahudi, ərəblər olub. Və onlar, məsələn, hələ bu gündə də, məsələn, şərqşünaslıq ki, deyir ya, o şərqşünaslıq haradan gəlir? Şərqdən gəlmir ki, qərbdən gəlir. Adını qoyurlar şərqşünaslıq, şərqi öyrənmək üçün. Onlar ərəb dilini ustalardılar. İndi bunlar müasirdilər. Mən laf qədim ərəblər deyirəm. İçlərində kafirlər, Qurana iman etməyənlər olub. Yəni, onlar Quranın bu meydan oxumasını görüblər və heç nə edə bilməyiblər. İndi bu deist bunu görür. Deyir, bu necə bir kitabdır ki? Deist ağlı ilə gedirik də. Yaxşı, tutaq ki, indi biz buna nə dedik? Yəni, 14 əsr keçib, amma Muhammedin bu təhdidi qüvvədədir. Yəni, Muhammed də bu təhdidi necə edir? Deyir ki, bu kitab Allahdandır. Siz ki, iddia edirsiniz, bəşər sözüdür. Bu nə deməkdir bəşər sözü? Bəşər sözüdürsə, axı Allah Quranda Muhammedə deyir axı, sən də onlar kimi bir bəşərsən. Bəşər sözüdürsə, siz də bəşərsiniz axı. Gətirin də bu bəşər kimi o sözdən 10 dənəsini. Gətirə bilmirsinizsə, avtomatik nə olur? Deməli, bəşər sözü deyil. Məntiqdə 2-3 dəqəl 2 bərabərdir 4. İndi tutaq ki, deist buna bir təhər təsadüf adını yapışdırdı. Amma ürəyi rahat deyil, ha. Yəni, elə fərz edək ki, məsələn, öz-özünə allatdı da. Çünki bu, insanın öz-özünə allatmasıdır. Yox, qəbul eləməlikən bu budur. Ya da ki, bunun üstündən keçək, görək başqa nə var. Sonra gəlir,
Gör ki, yox, bir dənə də başqa meydan oxumaq. Məsələn, nə? Muhammed 14 əsr bundan qabaq deyir ki, Allahın adından. Bunun anlayışına deyirəm də. Deyir ki, Qur'anı biz endirmişik və biz onu hifz edəcəyik. Biz onu qoruyacaq. Meydan oxumadı ya, yox. Quru mövcələrdən danışmıram. Meydan oxumalardan. Bu kitabın meydan oxumalardır. Və 14 əsr, təsəvvür edin, yer üzündə yeganə kitabdır ki, bir hərfi dəyişilməyib. Bir hərfi. Bugün sən Nizaminin xəmsəsini götür, əldə əl yazma 10 dənə nüsxəsini tapırsan, hamısı da belə tam-tamına bir-birinə uyğun deyil. İndi biz adi bir şeriyyatdan dedik də, məsələn 6-7 əsr bundan qabaq. Bütün şeylər belədir. 14 əsr və dəhşət onda deyil, dəhşət ondadır ki, heç bir şərait olmayan vaxt, yəni belə olmayıb ki, bir kitab olsun, çap olunsun, 10 min tirajla yayılsın, yox. Heç bir şərait yox, şəraitsizlikdə. Yəni Allah elə bilir ki, bu kitabı lövhələr üzərində qorumuyor. Sinələrdən sinələrə keçib. Və düz bunu oxuyur ki, bu necə kitabdır? Bu Muhammed burada meydan oxuyur Allahın adından. Ki bunu biz endirmişik və biz onu qoruyacağıq, hifz edəcəyik. 14 əsr keçir, bu kitabda bir dənə dəyişiklik yoxdur. Və ayədə nə deyir? Deyir, biz endirmişik və biz də qoruyacağıq. Yəni Allahdan qeyrisindən olsaydı, aydın, bunun da üstündən bir təhər özünü alladır, yəni də nə deyir? Deyir, ola bilsin, bu da təsadüfdür də. Hə? Sonra keçir başqa yerə, orada başqa bir dəlillə qarşılaşır, əqli dəlil. Allah deyir ki, əgər bu kitab Allahdan qeyrisindən olsaydı, siz onda çoxlu ziddiyyət tapardınız. Ayə baxın, Allahdan qeyrisindən olsaydı. Deməli, deyis necə baxır? Deməli, Muhammed Allahın adından bunu yazıb ki, əgər bu Allahın Allahdan başqasının adındandırsa, hə? Necə deyilə, bu meydan bu da şeytan. Tapın, gətirin. 6000 ayə içərisində bir dənə ziddiyyət. Siz bir dənə onu bilin ki, qardaşlar, ən çox kafirlər tərəfindən üzərində işlənilən kitab Qurandır. Müsəlman ərəb dilini bilmir, Avropalı şərqşünaslar ərəb dilini az qala ərəbdən yaxşı bilir. Sevib öyrənmir, nəsə tapmaq üçün, düşmənçilik üçün öyrənir. Aydındır necə? Ən çox üzərində işlənilən kitablardan Quran. Demək olar ki, ona yanında yox, yaxın olan bir kitab yoxdur. Və Allah meydan oxuyur ki, əgər Allahdan qeyrisi tərəfindən olsaydı bir ziddiyyət taparız. Bunu da gətirməyiblər. İndi ateist deyir ki, özünü aldatmalıdır. Yaxşı, bu da təsadüf. Çox qəribədir ya, təsadüf zəncirləri ələm davam edir. Uzana-uzana gəlir. Bu artıq özünə təsadüf, özünə ağılsız deməlidir. Sonra açır başqa yerdə görür ki, Allah Quranda deyir ki, biz bu Qur'anı yaddaşlar üçün asan etdik. Adi gələ bilər insana. Bunun özündə də bir ecaz və bir meydan oxuma var. Allah deyir ki, bu kitabı biz yaddaşlar üçün, qəliblər üçün asan etmişik. Bu kitab əzbərlənilməsi, qorunması, hifz edilməsi çətin bir kitab deyil. Ümumiyyətlə, Allah Azza və Cəllə yer üzünü yaradandan ta bu günəcə. Yeganə kitabdır ki, insanlar onu əzbərləyir. Demir amma, yeganə kitabdır ki, bu qədər hafizi var. Hələn bu ikinci mərhələdir. Ümumiyyətlə, yeganə kitabdır ki, insanlar bunu əzbərləyir. Yəni necə? Sual. Burada həm də materializmin cavabı var. Üzr istəyirəm, tamamlayayım fikrim. Materializmin cavabı nədir? Yəni, hər şeyi materiyaya bağlayanlar ki var, ha? Gəl bunu bağla materiyaya. Yəni necə? Yəni, xeyr ola insanlar o kitabı əzbərləməlidir. Yəni, əzbərlənəsi başqa kitab yoxdur. Hə? Qoy, sən də məsələn, Şekspirin əsərlərini əzbərlə. Əzbərləyən var, sevirlər də ucaldıblar, amma yoxdur. Yeganə kitabdır ki, insanlar onu əzbərləməyə necə hərisdir. Və bugün yeryüzündə onun minlərlə, yox, 10 minlərlə hafisi var. 2-3 səhifədən də ibarət deyil, 600 səhifədən çoxdur. Və Muhammed, ateistin, o deistin baxışı ilə deyirəm, ha, bunu elə bir vaxta yazır ki, hələ müsəlmanlar İslamın ayaq üstündə qalması üçün mübarizə aparırdılar,
Quranda ayə yazılır ki, biz bu kitabı yaddaşlar üçün asan etdik. Və üstündən 14 əsr keçir, o ayə öz təsdiqini tapır ya tapmır? Tapır. Buna da bir məsələn təsadüf deyir. Sonra məsələn gəlir, oxuyur Quranda ki, məsələn İbrahim əleyhissalamın duasını. Ki, İbrahim əleyhissalam dua edir ki, Allahım, insanların qəliblərini Kəbə evinə meyl elətdir. İndi bu deyistdir. Bu ola bilsiniz, bu İbrahim əleyhissalama da inanmır, onun duasına da inanmır. Bu önəmli deyil. Önəmli olan nədir? Uzaq başı bu belə deyəcək ki, hə, bunu Muhammed İbrahim'in adından yazıb kitabda. Qoy elə olsun. Hə? Deməli, Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında Quran nazil olarkən Kəbənin yeryüzündə funksiyası nə idi? Demək olar ki, Kəbə Qureyşin bir əmlakı idi. Qureyş qəbiləsinə məxsus idi. Elə deyil, elə deyil. Təsəvvür edin, balaca bir qəbiləyə məxsus olan, zahirəndə heç bir belə ehtişam, möhtəşəmliyi olmayan bir ev, hə? Muhammed həmin kitabda yazır ki, İbrahimin adından, Allahım, insanların qəliblərini elə elə ki, insanlar bu evə meyl eləsinlər. Və necə olur ki, təsadüfdə, hər il milyonlarla insan malından, pulundan keçir, insanlar ora axışır. Dünyada o qədər bərbəzəyli, o qədər möhtəşəm binalar var. Heç onları görəndə nə gözün yaşar, nə də qəlbin yumuşalır. Bir dənə Kəbədə insan görəndə göz yaşını saxlaya bilmir. Bütün insanlar axışır ora. Yəni bu Muhammed belə mi sehirbaz olub, belə mi güclü olub? Bu nə olub belə insanları avara eləyib? Düzdür? Artıq ateist başa düşür ki, bu o deyil yəni. Bunlar hamısı Quranda, Quranda olan həqiqətlərdir. Quranın Allahdan olduğunu, vəhyin haq olduğunu, Muhammedin Allah ilə əlaqəsinin olduğunun ispatlarıdır. Bəzilərdir, hamısı yox. Və bunların hamısına təsadüf deyib keçmək. Bu, yəni məntiqin tələbi yoxsa ağılsızlıqdır. Ağılsızlıqdır. Yəni, normal ağlı olan adam belə eləməz. Ona görə yeganə kitabdır ki, Quran, o məntiqi qayda ki var, onu dağıldır. Quranı Quranla ispat eləmək mümkündür və çox asandır.